81 saylı Beyləqan seçki dairəsində Milli Məclisə deputat seçilən Şahin İsmayılovla Beyləqan rayonu Kəbirli kənd sakinləri arasında insident yaşanıb. Hadisə Beyləqanın Kəbirli kəndində baş verib. Seçicilər deputata iradlar bildirir və onlarla görüşməməkdə təqsirləndirirlər. Mətbuat orqanları yazır ki, Şahin İsmayılov həmin kənddən qovulub. Şahin İsmayılovun ofisindən isə bildirilib ki, deputat Şahin İsmayılovun Beyləqanın Kəbirli kəndindən seçicilər tərəfindən qovulmasından söhbət gedə bilməz. Bir dənə Qəmbər Paşa yetişən ola bilmədi sən. Gəl bəri.